Bir şəxs yaxınlaşdı Peyğəmbərə, dedi, Peyğəmbər, qəlbim qəsavət bağlayıb, daşlaşıb. Neyniyim? Hərdən qəlb daşlaşar, qəsavət bağlayar. Rəhmət hissi qəlbi tərk eləyər. Məzluma göz yaşı dökə bilmir. Məzlumu əzər. Pislik eləyər, zülm eləyər. Daşlaşar qəlb. Peyğəmbər, neyniyim? Qəlbim daşlaşıb. Peyğəmbər buyurdu ki, ət imil miskin, get miskin tap onu yedirt, çörək ver bir miskinə. İkinci cümləsi bu oldu. Vəmsəh rəəsəl yetim. Bir yetim görsən, nəvaziş elə, əlvi başına sürt. Yetimin başına əlvi sürtsən, qəlbivin qəsavəti get-gedə gedər. O daş əriyər. Yetimdə bu qədər Allah. Rəhmət qovu yetim balada. Bağışlasın, indi o balalar da mənə indi baxırlar. İndi ola bilər o ailələr var ki, oturublar, ata dünyasını deyişib, ya ana dünyasını deyişib, bağışlayın, qəlbinizi qəmləndirdim sən. Amma da hədisdir bu. Hədisdə var ki, innəl yetim iza bəka, elə ki yetim uşaq ağladı, ixtəzzə ləhul ərş, Allahın ərşi silkələnər. Allah deyər, kim onu yağlatdı? Ondan sonra deyər, kim onu sakitləşdirsə, əvcəbtu ləhul cənnə. Bir dənə o yetimi sakitləşdirin, cənnəti sənə vacib eləyərəm. Cənnəti sənə vacib eləyərəm.